toylarda. Necəsiz? Sizin xeyir duanızı istəyirəm bu toya. Yəqin ki, bayaqdan nə qədər təbriklər deyib, xeyir dualar verilib. Bütün o xeyir dualara qoşuluram mən də. Deyirəm, xoşbaxt olsunlar, yarayanlardan olsunlar, qarayanlardan olsunlar. Bir ömrü, bir yastıqda başa vursunlar. Neyinim, necə eləyim deməsinlər. Amin. Tezliklə valideynlərini nəvə payından sevindirsin. Amin. Zöhrə xanıma deyirəm ki, Zöhrə, canım gözüm, mənim əziz bacım, ürəyim, gözün aydın olsun. Amin. Aydın olsun. Bugün bir dənə evladın var, bir oğul balan var, onun xeyir işini görürsün. Allah hamımızın gözümüz aydın olsun. Bugünü biz səbirsizliklə gözləyirdik, çox səbirsizliklə ki, bu toyda iştirak edək. Şükürlər olsun Allahıma, bunu bizə nəsib elədi, qismət elədi ki, biz bu xeyir işdə iştirak elədik. Təşəkkür edirəm sənə də Nazilə xanım, çox sağ olun. Bizim o dəfə xına yaxdığımızı da çox gözəl apardın, çox gözəl keçdi xına yaxdı da. Mən bir daha bütün valideynlərə deyirəm ki, gözünüz aydın olsun, evlatlarımız xoşbəxt olsunlar. Amin inşallah. Gülarə xanım, sizi sevirəm, təşəkkür edirəm, çox sağ olun. Bu gözəl xanımı yəqin ki, hamınız tanıyırsınız. Azadlı Mikail məktəbindən, ocağından pis insan çıxmayıb. İndi sənə bir sualım var sadəcə. Görün bunu eləyə, daha doğrusu xahişim var. Bilirəm ki, çox gözəl vokal səsin var da. Bir dənə o Ceyhun, Aynur, hə? Ceyhun, Aynur, toyunuz mübarək. Bax, bunu vokal elə. Sənə. Çox sağ ol. Çox sağ ol. Dillər əzbərdir. Allah, Allah bu ceyran hara ceyranıdır. Tamaşadır gözəllik seyranıdır. Çox sağ ol canım mənim. Çox minnətdaram sənə. Çox sağ ol. Bax, banı da beləsi heç olmamışdı.